Təhsil Nazirliyi sisteminə daxil olan dövlət ümumi təhsil müəssisələrində çalışan müəllimlərin iş yerinin qarşılıqlı dəyişdirilməsi müsabiqəsi həyata keçiriləcək. Xəzər Xəbər xəbər verir ki, müsabiqəyə növbəti həftə ərzində start verilməsi planlaşdırılır. Müəllimlərin iş yerinin qarşılıqlı dəyişdirilməsi müsabiqəsində dövlət ümumi təhsil müəssisələrində müddətsiz müqavilə əsasında müəllim olaraq çalışan və əsas iş yeri üzrə minimum 5 saat dərs yükünə sahib olan şəxslər iştirak edə bilərlər. Qeyd edək ki, hazırlanmış proqram təminatı vasitəsilə qarşılıqlı yer dəyişmə etmək istəyən şəxslərə tamamilə elektron şəkildə müraciət və yer dəyişmə etmək imkanı yaradılıb.